Kürdəmir rayon sakinləri Pərvanə Səlimova və Mübariz Bünyatov müxtəlif vaxtlarda rayon polis şöbəsinə ərizə ilə müraciət edərək bir ədəd samovar, musiqi mərkəzi, su mühərriki və digər məişət əşyalarının oğurlanması ilə bağlı məlumat veriblər. Əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, həmin oğurluğu törədən şəxslər rayon sakinləri əvvəllər məhkum olunmuş Ruslan Şükürov və Mehman Hüseynovdur. İlkin dindirilmə zamanı onlar etdikləri əməli etiraf ediblər. Faktla bağlı Kürdəmir rayon polis şöbəsində araşdırmalar davam etdirilir.